Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Oktyabrın 5-i axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri, Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Avropa Birliyi AKOM-a bununla Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Əliyev elan etdi ki, Qarabağ regionunda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır və biz onların həyatını necə qaydaya salacağımızı heç bir beynəlxalq oyunçu ilə müzakirə etməyəcəyik. Avropa Birliyi AKOM xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərimanlı deyib. O fikirlərinə belə davam edib. Prezident Xankəndidəki ermənilərlə bağlı bu mövqeyi dəfələrlə dilə gətirib, indi yenidən xatırlatması, xüsusilə heç bir beynəlxalq oyunçu ilə müzakirə etməyəcəyi kontekstində vurğulaması səbəbsiz deyil. Ermənistan Bakı və Xankəndi formatını dilə gətirir və proseslər göstərir ki, bu qondarma format ideyası təkcə İrəvanın yox, həm də Bakıya təzyiq kartı kimi istifadə etmək istəyənlərin ideyasıdır. Nikolun bunu ilk dəfə Makronla görüşdə dilə gətirməsi də bunu təsdiq edir. Mümkündür ki, Qərbin təşkil etdiyi son təmaslarda bu məsələdə irəli sürülüb və Əliyev açıq şəkildə müzakirə mövzusu olmayacaq mesajını verir. Sabah Praqada 4 tərəfli görüş İlham Əliyev, Charles Michel, Makron və Paşinyan keçiriləcək. Bu görüşdə Paşinyan və Makronun Xankəndidəki ermənilər, Bakının onlarla tərəf kimi danışması məsələsini gündəmə gətirə biləcəyi istisna deyil. Prezidentin Qarabağda yaşayan ermənilərlə bağlı mesajı bu görüşə də hesablanıb və görüş öncəsi belə bir mövzunun müzakirəsinə belə razılıq verilməyəcəyini elan edir. Ermənistanın ikinci prezidenti Robert Köçəryan hazır ki, baş nazir Nikol Paşinyana qarşı iddiasına hazırda İrəvan İmumi Yurisdiksiya Məhkəməsində hakim Sergey Sakyanın sədrliyi ilə baxılır. Yeni Sabah az xəbər verir ki, Köçəryan üçüncü dəfədir ki, Nikol Paşinyana qarşı iddia qaldırır. Köçəryan bu dəfə 2008-ci ilin qanlı hadisələri və 2021-ci il martın 1-də Respublika meydanında keçirilən mitingdə işin araşdırılması ilə bağlı Paşinyanın verdiyi açıqlamaların bəzilərini təkzib etməyi və 4 milyon dram təzminat ödəməyi tələb edir. 2008-ci il martın 1-də Ermənistanın o vaxtki hökmdarları ordunu xalqın üstünə çıxararaq Ermənistan vətəndaşlarını güllələmək qərarına gəldilər. Qeyd etmək çox vacibdir ki, bu işdə 1 mart işində bugün məhkəmə qarşısında duran təqsirləndirilən şəxslər var və mən bəli qeyd etməliyəm ki, 1 mart işi əslində mənim təxminlərimə görə üzə çıxdı, deyə baş nazir bildirib. Azərbaycanın ötən gün geri qaytardığı 17 hərbi əsirlə bağlı yeni məlumat yayılıb. Axaraz xəbər verir ki, bu barədə erməni mediasına danışan Ermənistan İstintaq Komitəsinin mətbuat katibi Vardan Tadivosyan hazırda 10 hərbçinin sorğu-sual olunduğunu, 7 nəfərin isə müalicə edildiyini bildirib. Onun sözlərinə görə 17 hərbçi arasında ağır yaralı yoxdur. Bəzilərində yüngül qəlpə yaraları qalıb. Tadivosyan bildirib ki, Azərbaycanda erməni əsirlərə heç bir işgəncə verilməyib. Qeyd edək ki, Bakı 13-14 sentyabr toqquşmalarında əsir götürülən 17 erməni hərbçini ötən gün geri qaytarıb. Ermənistan Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyıb mı? Bəli, tanıyıb. Axaraz xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan parlamentdə çıxışı zamanı deyib. Bunun müəllifləri Vardan Oskanyan və Robert Köçəryandı. Ser Sərkisyan və Edvard Nalbəndiyan isə bu irsi hakimiyyətə gəlmək şərti kimi qəbul etdilər. Həmçinin Robert Köçəryan 1998-ci ildə hakimiyyətə gəlməyin ilkin şərti kimi Qarabağı danışıqlar prosesindən kənarlaşdırdı, Nikol Paşinyan qeyd edib. Son günlərdə Avropa ilə Azərbaycan münasibətlərinə kölgə salmaq istəyən siyasətçi və aktorların sayı artmaqdadır. Əlbəttə, burada bir mənalı şəkildə ermənilərin əli var. Sentyabrın 13-14 aralığındakı hadisələrdə Azərbaycanı günahlandıranlar hazırda məlum video ilə bağlı ölkəmizə qarşı informasiya müharibəsi yürüdənlər Avropa İttifaqının rəsmilərinə də müraciət edir və tərəflər arasındakı münasibətləri pozmaq üçün əllərindən gələni əsirgəmirlər. Bu sözləri konkret Aza Özəl açıqlamasında Bakı Politologlar Klubunun sədri Zaur Məmmədov deyib.
Politolog bildirib ki, bu kontekstdə Avropalı parlamentarilərin Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Joseph Borrell, həmçinin Fransa Xarici İşlər Nazirliyi rəhbəri Jean-Yves Le Drian'a ünvanladığı sual və məktublar da onu göstərir ki, Ermənistan və erməni diasporu Avropada Azərbaycana qarşı ciddi prosesə başlayıb. Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının müşaviri Zaur Məmmədovun fikrincə, ermənilər Azərbaycanı Rusiya ilə müqayisə edir və özlərini Ukraynanın vəziyyətində göstərməyə çalışırlar. Halbuki bu müqayisə yanlışdır. Çünki bugünə qədər Ukrayna Azərbaycanla müqayisə olunurdu və hər iki tərəfin ərazi bütövlüyünün pozulmasından danışırdılar. İndi Ermənistan cinah dəyişərək özünü Qərbin yanında olan kimi göstərmək istəyir. Çalışır ki, Azərbaycana qarşı da Kremlə yönələn ağır sanksiyalar tətbiq olunsun. Eyni zamanda enerji paketlərlə bağlı dondurulma siyasətinin aparılmasının təbliğatı ilə məşğuldurlar. Amma Azərbaycan Avropa İttifaqının enerji təhlükəsizliyində xüsusi rol oynayır. Ukrayna hadisələri fonunda bizim logistik və geosiyasi çəkimiz dayanmadan artmaqdadır. Bu səbəbdən də ermənilərin planı baş tutmayacaq. Politoloq əlavə edib ki, Azərbaycan münasibətləri artan xətt üzrə inkişaf edəcək. Amma Avropa Parlamenti və Avropa Şurasının Azərbaycana yanaşmasında qərəz görünməkdədir. Bunlar isə ümumilikdə Avropa-Azərbaycan münasibətlərinə təsirsiz ötüşmür. Qərb bir sistemli deyil. Orada müxtəlif qruplar və dairələrin baxış bucaqları üst-üstə düşmür. Əksinə toqquşma var. Ona görə də əminliklə deyə bilərik ki, ermənilər necə ki digər aktorlarla münasibətlərimizi korlaya bilmədilər. Bakının Avropa İttifaqı ilə əlaqələrini də pozmağa müəssər olmayacaq. Elə Zaur Məmmədovun sonda dediyi kimi, Azərbaycan güclü tərəfdir. Ermənistandan fərqli olaraq kiminsə qapısını döymür. Lazımlı tərəf olduğumuz üçün bizim qapımızı döyürlər. 44 günlük savaşda olduğu kimi, Ermənistan yenə də Cənubi Qafqazdakı proseslərdə öz məqsədlərinə çata bilməyəcək. İndi də hər kəs yeni reallıqla barışacaqdır, deyə politoloq fikrini tamamlayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ağdamda keçirilən Azərbaycan Milli Şəhərsalma Forumunda çıxışı zamanı bildirdi ki, biz Azərbaycan-Ermənistanın delimitasiya komissiyalarının vaxt itirmədən hazırda mövcud olmayan sərhədlərin müəyyənləşdirilməsi istiqamətində aktiv işləyəcəyinə ümid edirik. Dövlət başçısı qeyd etdi ki, ümid edirik ki, sərhəd delimitasiyası üzrə müvafiq iki komissiya, Azərbaycan və Ermənistanın komissiyaları da həmçinin vaxt itirməyəcək və iki ölkə arasında əslində mövcud olmayan sərhədlərin müəyyənləşdirilməsi istiqamətində aktiv işləyəcək məsələyə münasibət bildirən Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev Demokrat AZA açıqlamasında bildirdi ki, yaxın zamanlarda irəliləyiş olacağını gözləmir. Məsələyə münasibət bildirən Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev Demokrat AZA açıqlamasında bildirdi ki, yaxın zamanlarda irəliləyiş olacağını gözləmir. Fundamental problem ondan ibarətdir ki, delimitasiya və demarkasiya prosesi uzun prosesdir. Bugünədək biz Gürcüstanla hələ də onu bitirməmişik, yalnız bu məsələnin 70%-i bitib. Ona görə də bu prosesin uzun çəkəcəyinə hazır olmalıyıq. Ümumiyyətlə, delimitasiya siyasi, diplomatik prosesdir. İki tərəf sərhədlərin haradan keçməsi ilə bağlı razılaşır. Bugün müxtəlif xəritələr var. 20-ci illərin, 90-cı illərin və s. Yəni, hansı kəndlərin bizdə qalacağı ilə bağlı uzun müzakirələr aparılacaq. Hətta Qazax rayonun anklavları var və bu məsələ də gündəmdədir. Bugün onlar da işğal altındadır və bu da çox vacib, fundamental məsələdir. Təbii ki, Ermənistan bizə qarşı müəyyən iddiaları da nəzərə alsaq, bu prosesin yaxın vaxtlarda bitəcəyinə inanmaq çətindir. Təbii ki, bu proses başlayacaq və davam olunacaq. Onu da qeyd edim ki, bu prosesə ən çox təsir edən iki ölkə arasında olan mühitdir. Yəni, yaxın gələcəkdə hər hansı təxribatlar olacaqmı? Toqquşmalar olacaqmı? Ən əsas məsələ sülh sazişi imzalanacaqmı? Əgər iki ölkə bir-birinin ərazi bütövlüyünü tanımırsa, delimitasiyanı həyata keçirtmək mümkün deyil. Söhbət getmir ki, sərhəd boyu ərazini tanısın və desin ki, bu sənin ərazindir. Sonra da desin ki, 100 kilometrə qədər olan ərazini tanımıram. Belə heç vaxt olmayıb. Dünya ölkəsində ölkələr bir-birilə təbii ki, diplomatik əlaqələr qurmalıdır. Bir-birilə ərazi bütövlüyünü tanımalıdır. Belə olan şəraitində sülh sazişi imzalanmalıdır. Paşinyan deyir ki, biz sizin ərazi bütövlüyünüzü 1991-ci ildə tanımışıq. Amma Xarici İşlər Nazirləri, diplomatlar qeyd edirlər ki, 91-ci ildə Dağlıq Qarabağ Respublikası müstəqillik əldə edib. Yəni, bu məsələlər ilk növbədə həll olunmalıdır. Ondan sonra delimitasiya məsələsi üçün müsbət mühit yaranacaq.